Salam. Son zamanlar Azərbaycanın Pakistan istehsalı olan CF-17 qırıcıları ilə maraqlanması barədə xəbərlər yayılmağa başladı. Və əlbəttə ki, hamını bir sual maraqlandırır. CF-17 bizim üçün nə qədər uyğun bir təyyarədir? Niyə F-16 yox, məhz CF-17? Bizi izləməyə davam edin. Bu epizodda mən sizə CF-17 barəsində məlumat verməyə çalışacağam. Həmçinin də bu seçim barədə öz fikirlərimi də bölüşəcəm. Bir qədər gəlin tarixə nəzər salaq. CF-17-nin inkişafı 1995-ci ildən başlayır. Lakin onun tarixi bir qədər də geriyə, 80-ci illərə geri çıxır. Həmin bu dövrdə ABŞ-la Sovet arasında Əfqanistanda proksi müharibə cərəyan edir. Və bu proksi müharibədə ABŞ-ın əsas tərəfdaşı və əsas vasitəçisi məhz Pakistan idi. Səudiyyə pulları ilə Pakistan vasitəsilə Əfqanistan mücahidlərinə Amerika müxtəlif silah və texnika ötürürdü. Bu illərdə Pakistanla ABŞ arasındakı münasibətlər kifayət qədər isinir. Həmin illərdə ABŞ Pakistana hətta dövrün ən müasir qırıcısı sayılan F-16'lar da satır. F-16'ların gəlməyinə baxmayaraq, Pakistan bu dövrdə həmçinin öz parkında olan nisbətən köhnəlmiş, 3-cü, hətta 2-ci nəsil yüngül qırıcıları əvəzləmək istəyirdi. Bura misal üçün Çin istehsalı olan Chengdu F-7 və Fransanın Mirage 3'ləri aid idi. Məhz bu illərdə onlar F-7 Sabre 2 və yaxud da ki Super 7 layihəsi üzərində işləməyə başlayırlar. Bu layihədə deməli həmin bu Chengdu F-7'lər dərin modernizasiya olmalıydilər və bu modernizasiyada da ABŞ-ın Grumman şirkəti Pakistan hava qüvvələrinə kömək edir. Lakin ABŞ-la Pakistan arasındakı isti münasibət uzun çəkmədi. Sovetin Əfqanistan işğalı bitir, Sovet hökuməti dağılır və necə deyirlər, bağda ərik qutarır, salamalik də qutarır. 1990-cı ildə ABŞ Pakistana qarşı hətta sanksiyalar irəli sürür. Bu sanksiyaların səbəbi Pakistanın nüvə proqramı idi ki, son 10 ildə bu proqram ABŞ tamamilə göz yummuşdu. Bundan sonra Pakistan əlbəttə ki, özünə yeni tərəfdaş axtarmaya başlayır və bu tərəfdaşı da uzaqda yox, elə Asiyada, Çində tapır. Bayaq da dediyim kimi 1995-ci ildən etibarən CF-17 kimi bilinən qırıcı təyyarə üzərində işlər başlayır. Maraqlı fakt həm də ondan ibarətdir ki, baxmayaraq ki, Çin CF-17-nin inkişaf etdirilməyində və ərsəyə gəlməyində belə deyim, mühüm rol oynayıb, Çinin özünün silahlanmasına bu təyyarəyə girmədi. Bunun da səbəbi ondan ibarət idi ki, Çin başqa bir təyyarəyə, özünün yenə də Chengdu Aircraft Corporation'ın istehsal elədiyi J-10 təyyarəsinə üstünlük verdilər. Bir maraqlı fakt. FC-1 əslində heç də sıfırdan dizayn olmuş təyyarə deyil. Onun kökü hələ Sovet konstruktor bürolarındadır. Deməli 1970-ci illərin sonu və 80-ci illərin əvvəllərində Sovet konstruktorları iki sinif qırıcı üzərində işləyirdilər. Biri ağır cəbhə qırıcısı olmalı idi, digəri isə yüngül. Ağır cəbhə qırıcısı nəticə etibarilə Su-27 oldu. Bu arada yüngül qırıcı isə tək mühərrikli əvvəl olmalı idi və bu F-16'nın rəqibi olmalı idi. Lakin nəticə etibarilə yenə də cüt mühərrikli komponovka üstünlük verildi və nəticədə MiG-29 ərsəyə gəldi. İzdeli 33 kimi tanınan tək mühərrikli qırıcı isə belə deyə eskizlər üzərində qaldı. Və 1995-ci ildə çox güman ki, həmin bu eskizlər yenə qaldırılır və onun üzərində artıq yeni texnologiyalarla iş aparılmağa başlayır. CF-17 ilk uçuşunu 2003-cü ildə həyata keçirsə də silahlanmaya və seriya istehsalına 2007-ci ildən başlayır. Gəlin bir qədər rəqəmlərə nəzər salaq. Rəqəmlər də bizə onu deyir ki, CF-17 yüngül, çox məqsədli qırıcı təyyarədir. Nəsil olaraq onu 4+ nəslə aid eləmək olar. Burada isə onun uçuş xarakteristikasından daha çox onda istifadə olunan silah nomenklaturası və sensorlar səbəbdir. Deməli, CF-17-nin maksimal uçuş hündürlüyü təxminən 16 kilometrdir. Bu məsələdə onu F-16 ilə müqayisə eləmək olar. Maksimal sürəti isə 1.8 Mach, yəni ki, bir səsdən 1.8 dəfə daha iti. Bu isə saatda 1900 kilometrə təxminən bərabərdir. Onun maksimal səyahət məsafəsi 3500 kilometr, uçuş radiusu isə təxminən 1300 kilometrdir. CF-17-nin yerdən qalxma maksimal çəkisi təxminən 12 tondur, faydalı yük qaldırma qabiliyyəti isə təxminən 4.5 tona bərabərdir. Bu yükə isə silah və yaxud da ki, xarici askılarda olan yanacaq çənləri aiddir.
JF-17-nin ümumiyyətlə 7 askısı var. Qənədlərin ucunda olan askılarda daha yüngül, əsasən hava-hava tipli yaxın məsafəli raketlər quraşdırıla bilər. Digər askılarda isə orta məsafəli hava-hava tipli raketlər, bombalar və həmçinin də 250 kiloqram ağırlıqlı yanacaq çənləri quraşdırıla bilər. Yanacaq çənləri isə təyyarənin həm uçuş məsafəsini, həm də ki döyüş radiusunu artıra bilir. Lakin bunun mənfi tərəfi ondan ibarətdir ki, onun götürə biləcəyi silah yükü əlbəttə ki burada azalmış olur. Gələk onun havada döyüş bacarığına. Bayaq da dediyim kimi sürət cəhətdən kifayət qədər sürətli təyyarədir. Bu tip təyyarələr supersonik təyyarə deyirlər. Bundan əlavə təyyarənin G yüklənməsi də mühümdür. Bu mənada isə JF-17-nin təxminən 8G-yə qədər yüklənmə götürə bildiyi haqqında məlumat var. Əlbəttə biz JF-17-ni müqayisə ediriksə, onu F-16-dan əlavə biz onu MiG-29-la müqayisə etməliyik. Çünki MiG-29 həm Azərbaycanın hava qüvvələri parkında var, həm də Rusiyanın və İranın parkında var. Bu mənada isə əlbəttə ki MiG-29 həm daha hündürdə uça bilər ki, onun uçuş hündürlüyü təxminən 19 kilometrə bərabərdir. Onun maksimal uçuş sürəti isə Mach 2.4-ə bərabərdir. Lakin uçuş məsafəsinə və yük götürmə qabiliyyətinə görə isə JF-17 ilə kifayət qədər bənzər göstəricilərə malikdirlər. Gələk silah nomenklaturasına və sensorlara. JF-17 bu mənada əlbəttə ki, bugünkü gündə həm Rusiyanın, həm də İranın parkında olan, həm də bizim parkımızda olan MiG-29-lardan daha qabaqdadır. JF-17 həm hava-hava, həm də hava-yer tipli raket və bombalar daşıya bilər. Bura əsasən Çin istehsalı olan nomenklatura aid olsa da, Mil-STD 1760 protokolunun sayəsində JF-17 həmçinin də qərb istehsalı olan müxtəlif silahlanma və texnika quraşdırıla bilər. JF-17 bugünkü gündə adi Pulse-Doppler tipli və Çin istehsalı olan KLJ-7 radar ilə təchiz olunur. Bu radar eyni zamanda 10 hədəfi izləyə bilir və 2 hədəfə də atəş aça bilir. Bu radar öz hədəflərini havada təxminən 80 km-də aşkarlaya bilir və ona atəş aça bilir. Yerdə və suda olan hədəfləri isə təxminən 100-110 km-də aşkarlaya bilir. Bu mənada da yenə də bu radarı MiG-29-larda quraşdıran radarlarla müqayisə eləmək olar. Blok 2 modifikasiyası bugünkü gündə ən çox rastlanan modifikasiyadır. Həm Pakistanın silahlı qüvvələrində, həm də eksport olunan təyyarədir. Eksporta gəldikdə isə JF-17 Pakistandan əlavə həm də Myanmanın və Nigeriyanın hava qüvvələrində var. Nigeriya bugünkü günə qədər ancaq 3 təyyarə alıb, Myanma isə 7 təyyarə alıb və 9 təyyarə də hələ sifarişdədir. Son məlumatlara görə Aselsanın istehsal elədiyi Aselpod elektronik axtarma və tuşlama sistemi JF-17-də artıq sınaqdan keçirilir. Bu da əlbəttə ki, bizim üçün yaxşı xəbərdir. Bu cür podlarla radarı işə salmadan, yəni belə deyək, passiv rejimdə hədəfləri əsasən yerdə, həmçində havada aşkarlamaq mümkün olur və bir sıra silahları da həmin hədəflərə tuşlamaq mümkündür. Bayaq dediyim Mil-STD 1760 marşrutizasiya protokolu sayəsində JF-17-də həmçinin qərb istehsalı olan müxtəlif silahları və texnikanı da quraşdırmaq mümkündür. Radara gəldikdə isə Çin istehsalından əlavə İtalyan istehsalı olan Grifo radarları da JF-17-də əslində quraşdırıla bilər. Əslində bu barədə xəbərlər hələ ilk modifikasiyalardan var idi və son olaraq da yeni Blok 3 modifikasiyasında da məhz Grifo-E radarı quraşdırılması barəsində xəbərlər yayılır. Gələk Azərbaycanın seçiminə və bir qədər gələcək barədə söhbət edək. Burada 2 dənə ssenari var. Mənim gözümdə birinci ssenari bir qədər pessimistik və həmçində realistik ssenaridir. İkinci ssenari isə daha optimistik və daha ümidverici ssenaridir. Birinci ssenariyə əsasən biz bugünkü gündə yenə də dediyim kimi ən çox istehsal olunan və eksport olunan Blok 2 modifikasiyasını əldə edirik. Blok 2 bizə nə verir? Blok 2 bizə kifayət qədər rəqabət qabiliyyətli, müasir, çox məqsədli qırıcı verir. Bu təyyarə bizim bugünkü gündə əsas işlərimizi görə bilər və regional olaraq bizim hava qüvvələrinin qarşısında olan vəzifələri yerinə yetirməsinə ona kömək eləyə bilər. Əlbəttə, bayaq dediyim kimi yaxın döyüşdə nə MiG-29-a, nə də F-16-ya qarşı JF-17 hansısa bir üstünlüyə malik deyil. Amma bugünkü günün hava döyüşləri əsasən yaxın yox, məhz orta və uzaq məsafələrdə, belə deyək, gözlə görülməyən məsafədə baş verir. Blok 2-də də biz həm Türkiyə istehsalı olan, həm başqa ölkələrin istehsalı olan, həmçinin də JF-17-nin açıq arxitekturası sayəsində əlimizdə bu gün də olan Rusiya istehsalı olan texnikanı da istifadə eləyə bilərik. JF-17 nə qədər də belə deyək, texniki baxımdan MiG-29-dan və yaxud da F-16-dan geri qalsa da, sensorlar baxımından və idarə etmə sistemləri, həmçinin
rabitə sistemləri baxımından kifayət qədər müasir komponentlərlə təchiz olunub. Bu da o deməkdir ki, yenə də bizim pilotlar həmin bu müasir texnikaya keçid eləyə bilərlər. İndi gəlir optimistik ssenari. Optimistik ssenaridə isə Azərbaycan məhz blok 3 modifikasiyasını əldə edir. Blok 3 haqqında biz nə bilirik? Yayılan məlumatlara görə blok 3-də artıq yeni nəsil radar istifadə olunacaq. Bu isə Active Electronically Scanned Array radardır. Yəni ki, bu yeni nəsil radardır. Bu cür radarlar misal üçün Eurofighter-ın və Fransa istehsalı olan Rafale-ın ən son modifikasiyalarında, F-16-ların ən son blok 60 və blok 70 modifikasiyalarında və stealth təyyarələri kimi bilinən F-22 və F-35-lərdə də quraşdırılır. Əlbəttə, radarlar bir-birindən modelinə görə və ümumi xarakteristikasına görə fərqlənsə də, ötən nəsil radarlara görə daha çox imkanlara malikdirlər. Bunun üçün həm Çin yeni AESA radarını inkişaf elətdirir. Bundan əlavə də İtaliyanın Leonardo şirkətinin istehsalı olan Grifo-E radarı da JF-17-də quraşdırıla bilər. Yəqin ki, siz əlaqələri tutmağa başlayırsınız. Azərbaycanın həm İtaliya ilə, həm Pakistanla, həm də Türkiyə ilə olan yaxşı münasibətləri bizə gələcəkdə bu blok 3-ü müxtəlif istiqamətlərdə inkişaf elətdirməyə imkan verir. Başqa bir xəbər də ondan ibarətdir ki, blok 3-də həm də pilotun şləmi üzərində quraşdırılan tuşlayıcı olacaq. Bu tuşlayıcının köməkliyi ilə yaxın hava döyüşlərində daha effektiv döyüşmək mümkündür. Bu isə it dalaşı deyilən yaxın hava döyüşündə JF-17-yə böyük üstünlüklər verir. Məlumat üçün deyim ki, MiG-29-larda bu şləm üzərinə quraşdırılan tuşlayıcı hələ 90-cı illərdən var və əgər MiG-29-un silahlanmasında R-73 tipli qısa məsafəli raket varsa, bu tuşlayıcını artıq istifadə eləmək mümkün olur. Ona görə də məhz bu tuşlayıcı bizim üçün çox mühümdür. Və həmin bu ssenariyə əsasən, əgər biz blok 3-ü Pakistandan tədarük edə bilsək, deməli biz orada həmin bu İtalyan yeni tip elektronik radarlarını quraşdıra bilərik. Biz yəqin ki, gələcəkdə Türkiyənin bu dəqiqə inkişaf elətdirdiyi hava tipli Boz Doğan və Gök Doğan raketlərində istifadə edə bilərik ki, bunlar kifayət qədər müasir raketlərdir. Misal üçün Gök Doğanı Amerikanın AIM-120 raketinin son modifikasiyalarından müqayisə etmək mümkündür. Bu cür raketlər F-16-larda da quraşdırılır və artıq Türkiyə həm öz F-16-larında da, həm də başqa təyyarələrində də çox güman ki, gələcəkdə istehsal olunacaq TFX təyyarəsində də bu raketlərə üstünlük verəcək. Həmçinin blok 3-də RD-93-ün yeni təkmilləşdirilmiş versiyası quraşdırılacaq ki, bu da təyyarənin sürətinin də onun yük götürmə qabiliyyətini də əlbəttə ki, artıracaq. Bayaq da dediyim kimi RD-33 mühərriki ilə oxşarlığı bizim texniki heyətin onun üzərində işləməyini asanlaşdırır. Bir sözlə, blok 3 JF-17 vasitəsilə bizim hava qüvvələrinin imkanları əslində daha çox artırıla bilər. Belə deyək, olmayan yerdə əlbəttə ki, bu da yaxşıdır və kifayət qədər yaxşıdır. Çünki biz əgər daha müasir Eurofighter və yaxud da ki, Saabın Gripen-E təyyarələrini ala bilmiriksə, bu da həm siyasi səbəblər ola bilər, həm maliyyə səbəbləri ola bilər. JF-17 bizə çox böyük imkanlar verir. Başqa bir şey də qeyd edeyim ki, misal üçün əgər söhbət F-16-dan və yaxud da ki, Gripen-dən gedirsə, bu təyyarələri ya tamamilə ya da bir çox mühüm komponentləri ABŞ-da və ABŞ şirkətləri tərəfindən istehsal olunur. ABŞ-ın isə nə dərəcədə etibarlı tərəfdaş olduğunu biz artıq bir çox misallarla həm Pakistan misalında, həm də Türkiyə misalında yaxşı bilirik. Verdiq bundan ibarətdir ki, JF-17 həm blok 2 variantında, həm də blok 3 variantında Azərbaycan üçün kifayət qədər yaxşı seçim ola bilər. Əlbəttə ki, hər şey müqayisədə bilinir və müqayisədə dediyim kimi, əgər bizim başqa seçimimiz yoxdursa, mən hesab edirəm ki, məhz JF-17 Azərbaycan hava qüvvələri üçün yaxın 15-20 il ərzində kifayət qədər yaxşı seçim ola bilər. Hələ bu blok 3 versiyası olsa və biz doğrudan da onun komponentlərini İtaliyadan, Türkiyədən təchiz edə bilsək və həmçinin də Azərbaycanda onun yerli istehsalını da təmin edə bilsək, bu həm hava qüvvələri üçün, həm də yerli mütəxəssislərin inkişafı, texniki bazanın inkişafı üçün həqiqətən də ciddi sıçrayış ola bilər. Burada əlbəttə bir problemi qeyd etməliyəm. Pakistanın sifariş elədiyi 50 blok 3 JF-17 təyyarəsi 4 il ərzində çatdırılacaq. Bu isə ondan xəbər verir ki, Pakistandakı istehsalat müəssisələrinin illik istehsal kapasitəsi təxminən 12 təyyarədir. Bəs yaxşı, Azərbaycan əgər başqa bir sifariş versə, Pakistan bunları çatdıra biləcəkmi? Bu sualların cavabı yenə də gəlir yerli istehsala çıxır ki, əgər biz bunu təchiz edə bilsək və Pakistandan, həmçinin Çindən texnologiya transferini Azərbaycana gətirə bilsək, hesab edirəm ki, JF-17-nin alışı və seçimi Azərbaycan hava qüvvələrini və Azərbaycanın yerli istehsal imkanlarını, texniki bazasını və mütəxəssislərinin inkişafını tamamilə yeni bir dövrə atlada bilər. Bu qədər.
Mövzu kifayət qədər geniş mövzudur. Suallarınızı aşağıda şərhlərdə qeyd eləyin. Kanala üzv olun, subscribe düyməsini basın. Sizə xoş günlər arzulayıram. Vətənimizdə də, evlərimizdə də sülh olsun. Sağ olun, salamat qalın.